Ötən gün 96 yaşında dünyasını dəyişən Kraliça 2. Elizabetin nəşi bugün Londona gətiriləcək. Kraliçanın dəfin tarixi də açıqlanıb. Buckingham sarayından bildirilib ki, dəfin mərasimi Kraliçanın vəfatının 10-cu günündə keçiriləcək. Birləşmiş Krallığın Kraliçası 2. Elizabet hakimiyyətini 70-ci ilində və 96 yaşında vəfat edib. Səhətində problem yaranan və dünən vəziyyəti ağırlaşan monarx Şotlandiyanın Balmoral qəsrində dünyasını dəyişib. Məlumata görə Kraliçanın bütün ailə üzvləri onun yanında olublar. Kraliçanın ölümü ilə əlaqədar ölkədə 10 günlük matəm elan olunur. Windsor sülaləsinin nümayəndəsi olan Kraliça 21 aprel 1926-cı ildə anadan olub. Ailədə ona Lilibet adı ilə də xitab edirdilər. Elizabetin ailəsi taxta ilk namizəd olmadığından o qalada yaşamır, valideynləri Kral 6. George və Elizabet Bovslion ilə birlikdə uşaqlıq çağlarını Piccadilly-dəki evində keçirirdi. Babası 5. George'un ölümündən sonra taxta böyük oğlu 8. Edward gəlir. Lakin 325 günlük hakimiyyətindən sonra Amerika Birləşmiş Ştatları vətəndaşı ilə evlənmək üçün 8. Edward taxtın imtina edir. Nəticədə Elizabetin atası 6. George hakimiyyətə gəlir və Elizabet taxta ilk namizəd olur. Kraliçanın gələcək həyat yoldaşını gördükdə 13 yaşı olur. Yunanistan şəhzadəsi olan Filipin isə 18. Kraliça ailəsi ilə Filipin oxuduğu hərbi dəniz kollecinə gedir. Elə həmin vaxtdan ona aşıq olur və Elizabetin 21 yaşı olduqda cütlüyü evlənir. 25 yaşında isə Elizabet atasının vəfatından sonra 1952-ci il fevralın 6-sında taxta çıxır. Britaniya Silahlı Qüvvələrinin Ali Başkomandanı olur. Anglikan kilsəsinə rəhbərlik edir. Bir il sonra baş tutan tac qoyma mərasimini televiziya vasitəsilə 27 milyondan çox insan izləyir. Onların evliliyi 73 il davam edir. Keçən ilin aprel ayında Şəhzadə Filip 99 yaşında vəfat edir. İkinci Elizabetin ölümü Birləşmiş Krallıq tarixində ən uzun eranı başa vurdu. Hakimiyyəti dövründə ölkədə 15 baş nazir dəyişib. Krallıq Avropa İttifaqına daxil olub və onu tərk edib. 2015-ci ildə ulu nənəsi Viktoriyanın 63 illik hakimiyyət rekordunu qıraraq Birləşmiş Krallıq tarixində ən uzun müddət 90 yaşına qədər yaşayan ilk monarx olur. Kraliçanın taxtına keçən oğlu 73 yaşlı Charles isə indiyədək Birləşmiş Krallıq taxt tacına seçilən ən yaşlı varis olub. O, İngiltərə, Kanada, Avstraliya, Yeni Zelandiya və digər 11 ölkənin başına keçib.